Yeni Azərbaycan Partiyası Mərkəzi Seçki Qərargahı Pirallahı rayon şöbəsi Yeni Azərbaycan Partiyası tərəfindən aprelin 11-də keçiriləcək prezident seçkilərində namizədliyi irəli sürülmüş cənab İlham Əliyevin təbliğat təşviqat kampaniyası çərçivəsində rayonun seçiciləri ilə görüş keçirib. Görüşdə çıxış edən Yeni Azərbaycan Partiyası Mərkəzi Seçki Qərargahı Pirallahı rayon şöbəsinin və partiyanın rayon təşkilatının sədri Hikmət Şikarov bütün qonaqları və seçiciləri salamlayaraq aprelin 11-də keçiriləcək prezident seçkilərində Yeni Azərbaycan Partiyası tərəfindən namizədliyi irəli sürülmüş Cənab İlham Əliyevin siyasi fəaliyyətini ətraflı bəhs edib. Cənab İlham Əliyevin rəhbərliyi ilə Azərbaycanın daim irəliləməsini, hazırda regionun lider dövlət olmasını, ölkəmizin beynəlxalq aləmdə mövqeyinin xeyli güclənməsini, Azərbaycan iqtisadiyyatının inkişaf etməsini, ölkəmizin həm regionda, həm də dünyada mövqeyinin ciddi şəkildə möhkəmləndirilməsini iştirakçıların diqqətinə çatdırıb. Çıxış edən Yeni Azərbaycan Partiyası Mərkəzi Seçki Qərargahının üzvü Milli Məclisin deputatı Rauf Əliyev ölkəmizin son illərdə qazandığı iqtisadi nailiyyətlərdən danışaraq bildirib ki, cənab İlham Əliyev ölkəyə rəhbərlik etdiyi 2003-cü ildən bu vaxta dək olan müddət Azərbaycan tarixinə hər tərəfli və sürətli inkişaf dövrü kimi daxil olub. Görüşdə çıxış edən Yeni Azərbaycan Partiyası Mərkəzi Seçki Qərargahının və Partiyanın Siyasi Şurasının üzvü İki Sahil qəzetinin baş redaktoru Vüqar Rəhimzadə Azərbaycanda bütün sahələrdə sürətli inkişaf getdiyini diqqətə çatdırıb. Vüqar Rəhimzadə bildirib ki, Ulu Öndər Heydər Əliyevin siyasi kursunun layiqli davamçısı cənab İlham Əliyevin son 15 ildə gördüyü işlər nəticəsində nəinki Respublikamızın mərkəzi, bölgələri belə inkişaf baxımından dünyanın diqqətindədir. Bu uğurların davamlılığı üçün Vüqar Rəhimzadə aprelin 11-də keçiriləcək prezident seçkilərinin demokratik, azad və ədaləti keçirəcəyinə, xalqın bu prosesdə fəallıq nümayiş etdirərək layiqli namizədimizə cənab İlham Əliyevə səs verəcəyinə əminliyi ifadə edib. Yoldaşın, hər birinizə vurulur. Sağ olun, hamınız bilir, aprel partiyada seçkilərə gəlir, İlham Heydəroğlu Əliyevə səs verməyin və bizim bir bayrağımız var, bizim bir gerbimiz var, bizim bir himnimiz var, bizim bir prezidentimiz var, İlham Heydəroğlu Əliyev. Sağ olun. Tədbirdə çıxış edən iştirakçılar, xalqı 11 apreldə keçiriləcək prezident seçkilərində cənab İlham Əliyevə səs verməklə Azərbaycanın davamlı inkişafına səs verməyə çağırdılar. Daha sonra tədbir bədii hissələ davam etdi. Ayan Yusifova, Şəmsiyyə Əli qızı, Nurlan Məlikzadə, İki Sahil TV.